16 iyun 2026-cı il Laçın rayonunun dağlıq və həm də gözəl bir kəndi Fingə kəndidir. Orta kadrda Fingə kəndinin gözəllikləri görürsünüz. Kənd dağlıq və dağ ətəyi bir ərazidə yerləşir. Gözəlliyi ilə seçilən bir kənddir. Kadrın yuxarı hissəsində iki şəhidimizin şəkli var. Həmin şəhidlərimiz 2023-cü ilin sentyabr ayında ordumuzun düşmənə qarşı keçirdiyi antiterror əməliyyatları zamanı Fingə kəndində şəhid olmuşdular. Və kənd sakinləri tərəfindən bu işdə kimin əməyi olubsa Allah onların da ölənlərinə rəhmət eləsin. Kənd sakinləri tərəfindən şəhidlərimizin şəkilləri Fingə kəndində xatirə olaraq saxlanılır. Həmin şəhid olduqları yerdə. Aşağı kadrda kəndimizin dəyərli sənətkarı ötən il faciəvi şəkildə kənddə həlak olan kəndimizin dəyərli insanı, dəyərli sənətkarı Səfər əminin şəklidir. Bu kənddə faciəvi şəkildə həlak oldu. Allah şəhidlərimizə rəhmət eləsin. Allah Səfər əmiyə rəhmət eləsin. Allah hər birinin ruhunu şad eləsin.